Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan ərazisində müvəqqəti məskunlaşan Rusiya sülh məramlıları Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsilli şəxslərin ehtiyaclarını qarşılamaq üçün Bakıdan yola saldığı humanitar yardım karvanının hərəkətinə mani yaratmaq üçün Ağdam-Xankəndi yolunun üzərinə tikanlı məftillər qoyublar. Oxu24.com xəbər verir ki, bu barədə reportun əraziyə ezam olunmuş əməkdaşı məlumat verir. Hazırda içərisində 40 ton un məmulatları olan 2 tır dünəndən etibarən Ağdam-Xankəndi yolunun üzərindəki Rusiya sülh məramlılarının postunun qarşısında gözləyir.